Məqalələrimdə qeyd etdim ki, araşdırmalarımdan çıxan nəticəyə görə bütün dinlərin mahiyyəti eynidir. Bəşəriyətə həyat vermiş dilkin materiyanın bir insan tərəfindən dərki və onda ruhlar üçün birinci göy dünyasının yaradılması, düşünən insanın yaradılması və onunla müqavilə bağlanması. Müəyyən zamandan sonra isə birinci göy dünyasının yenisi ilə əvəz olunması. Bu həqiqətlər minliklər boyu adi insanlar üçün böyük sirr zolarıq qalmışdır. Bunun səbəbi isə insanların müqəddəs kitabları hərfin mənada başa düşmələridir. Əhd-i Ətiqdə deyilir ki, ilkin əvvəl şərqdən gəlmiş bir xalq mövcud idi və onlar bir dildə danışırdılar. Bu xalq başı göylərə çatan Babil qülləsini tikdikdən sonra Allah onların dillərini dəyişərək yer üzünə səfələdi. Deməli, çox dillilik On səb başı göylərə çatan sirli bir tikildən sonra yaranıb. Əflatunun yazdığına görə, bütün qədim mənbələrdə mahiyyəti unudulmuş bir sirli hadisə haqqında danışılır. Bu deməkdir ki, bütün qədim yazılarda söhbət yalnız Babil qülləsinin tikilməsindən gedir. Dillərin dəyişdirilməsi isə Allahın bu hadisə haqqındakı həqiqətləri gizli saxlamaq istəyi ilə bağlıdır. Çünki yaranışın sirrini bilən hər bir insan eyni fikrini yaratmaq fikrinə düşə bilərdi. Bu tiklinin mahiyyəti isə belədir. İlkin materiyanı dərk etdikdən sonra ilk insan yüz minlərlə heyvan kəsərək böyük qurban mərasimi keçirir. Mantra və himnlərin köməyi ilə o bu heyvanların ruhlarını göydə toplayaraq onlardan ruhlar dünyası yaradır. Bu möhtəşəm hadisəni tam dərk etmək üçün bütün məlum faktları nəzərdən keçirib onları birləşdirən bəndi tapmaq lazımdır. Bunu anlamaq üçün isə dillərin dəyişdirilməsi ləmzi altında nəyin gizlədildiyini təqyləşdirmək vacibdir. Qədim xalqların dilləri xüsusi məna ifadə edən samitlər üzərində qurulmuşdur. Samitlərin sola və yasağa oxunuşu sözün mənasını dəyişmir. Saitlər isə yalnız bağlayıcı rol oynayır. Məsələn, 3 samitdən ibarət qədim misirin tutaq rəmzi öz mənasına görə khatep rəmzi ilə eynidir. Deməli qədim yazıları anlamaq üçün Eyni zamanda rəmz olan hər bir samitin mənasını başa düşmək lazımdır. İslamda qədim əzdadlarımızın bu mantiqi sufizm, ən qədim dövrlərdə isə sofi, yəni müdrikçilik adlanırdı. Sufizmin özündə bu təlim hürufizm adlanmaqla Şiəyələrə aid edilir. Deməli, yalnız samiklərin mənasını və müdriklərin mantiqini öyrəndikdən sonra qədim yazıların həqiqi mənasına başa düşmək olar. Yahudilərin müqəddəs kitabı olan Tövrat Allahın dünyanın 7 günün yaratılması ilə başlanır. Artıq qəbul edilmişdir ki, bura da söhbət bizim yaşadığımız fiziki dünyanın yaradılmasından gedir. Lakin diqqətlə araşdırdıqda məlum olur ki, buradakı dünya heç də yaşadığımız fiziki dünya deyil. Çünki günəş və ay heç cür floradan sonra yaradıl bilməzdi. Bu və digər faktlar onu göstərir ki, Tövratda söhbət fiziki dünyanın deyil, hansızsa başqa bir dünyanın yaradılmasından gedir. Qədim Misir, Mesopotamiya, Hind və sair məmmələrində də məsbun olaməlum dünyanın yaradılması təsvir olunur. Qədim Misir yazlarına görə, əvvəlcə Firon Amonun ruhu ilki maddələdə səyahət edərək onu öyrənir. Tövratda Amonun ruhu su üzərində uçan ilahi ruh adlanır. Şumer aqad mifologiyasında Allahın ruhu yar insan yarı balıq kulu kimi rəmzləşdirilmişdir. Tarixçi Beros İnsanlara mədəniyyət və inkişaf vermiş bu balığı Oan adlandırır. İslamda da balıq Allah ruhunun obrazı hesab olunur. Göylərin yaranmasından əvvəl Allah harada idi sualına işıqda üzən nurlu balıqda cavab verilir. Ümumiyyətlə müsəlmanların təsəvvürünə görə yer dağa söykənmiş mələyin çinindədir. Dağ isə üzən balığın üstündə dayanmış öcüz saxlayır. Bütün bunlar o deməkdir ki, qədim mənbələrdə dünya dedikdə Yaşadığımız fiziki dünya yox, göydə yaradılmış dünya nəzər surus. Sufizmdə ilkin materiyada səyahət sulq adlanır və Allahda səyahət mənasındadır. Sufi silsiləsinin beqa səviyyəsindən qalxmış sufi ilkin materiyadan bütün suallara cavab almağa başlayır. O bir neçə saniyə ərzində ulduzlar arasında məsafəni ölçmək, Allah kimi canlı varlıqlar yaratmaq qabiliyyəti qazanır. Bu isə onu göstərir ki, Firon Amon Dünyada ilk dəfə vəqa səviyyəsində yüksələrək göylərdə varlıq yaratmışdır. Hinduizmdə bəqa nurlanma mənasını verən bu xa kimi məlumdur. Bu mövzuya Xristianlığın apokrif mətnlərində də rast gəlinir. Dünyanın yaranışı haqqında təəlimin qədim Misir variantına görə ilkin materiyanın dərkindən sonra Amon əvvəl şu sonra isə Tefnut Allahını yaradır. Onlar da öz növbəsində ulu göyünü və qeyb torpağını yaradırlar. Bundan sonra şu qalxaraq yeri göydən ayırır. Tövratda qeb torpaq, bərk yer. Mut isə Allahın ondan ayırdığı su kimi qeyd olunur. Yerin göydən ayrılması haqqında Quran da yazır. Lakin burada ayrılmış yer və göy günəş və ayın yaranışı, ölümsüzlük və sirli dağla əlaqələndirilir. Qədim Misir yazılarından birində isə deyilir ki, Mut göyü quy göy öküzünə çevrilərək Ra günəşini bilinə alıb Osiris Allahın ayağının yerləşdiyi Məryut şəhərinə gətirir. Beləliklə, qədim yazılar və Quran göyü və günəşi asiriz Allahın ayağının mövcud olduğu yerdəki sirli ərazi ilə əlaqələndirir. Quranda deyilir ki, Allah göyü və yeri 6 günə yaratmışdır və onun taxtı su üzərindədir. Əhdi Ətiqdə Allah göyü özünün taxtı, yeri isə ayağının altı adlandırır və buradada öz evi və istirahət yeri haqqında məlumat verir. Yezikil peyğəmbərin kitabında da Allahın evi onun taxtı və ayağının yeri adlandırılır. Və qeyd olunur ki, o orada İsrail oğullarının arasında əbədi yaşayır. İsrail adı Xarranda Allah evini yuxuda görərək bu yeri Beyt El adlandıran Yaqubun başqa adıdır. Sufizmdə Yaqub rəmzinin Qəbr rəmzi ilə eyniliyini nəzərə alsaq, təsdiq edə bilərik ki, Allahın evi və taxtı qədim Xarran ərazisindədir. Mətnlərdə Xarran Azərbaycanın Arran ərazisi kimi də yazılır. Buranın əsas şəhəri isə Qəbələ, yəni qədim Misirdəki Qev elidir. Bütün bunlar onu göstərir ki, Qib göy dünyası Qafqazda, daha dəqiq desək, Azərbaycan ərazisində yaradılmışdır. İsrail rəmzi altında da Aziri el, yəni Azəri eli başa düşülməlidir. Qədim rus abidələrində də Allah taxtının Qafqazda heç kəsin ölmədiyi və möhtəşəm günəş məbədinin yerləşdiyi Alatır dağının ətəyində olduğu qeyd olunur. Alatır rəmzi ərəb rəmzi olan və qurbanlıq heyvan mənasını daşıyan el atayr rəmzi ilə eynilik təşkil edir. El it rəmzi isə qurbangah deməkdir. Tir rəmzinin özü müqəddəs Sinai dağının adı olan Tur, Turisina rəmzinin başqa variantıdır. Bütün bunlar isə o deməkdir ki, Allahın taxtı Sinai dağı və orada keçirilmiş qurban mərasimi ilə əlaqədardır. Qədim Misirin Öllər kitabında deyilir ki, Allah qurban kəsmə mərasimi keçirərək öz qurbanlarını Abidosta yerləşdirir və taxta üçün sular yaradır. Torpaq əmələ gəldikdə isə o artıq Abidosta peyğəmbər olmuşdu. Qədim misin mənbələrində Abidos irəmizi Aptu kimi yazılır və Beit, yəni ev mənasını daşıyır. Bu isə o deməkdir ki, Allahın yaratdığı ev və torpaq qurban mərasimi ilə bağlıdır və bu mərasim Yaqubun Allahla güləşdiyi yerdə keçirilmişdir. Qurban mərasimi haqqında Şumer Aqad möhürlərində də məlumatlar verilir. Burada Sufq qəhrəmanın insan öküzlə güreşməsi və ya kahinın iştiraki ilə qurban kəsmə səhnələri təsvir edilir. Tədqiqatlar qeyd edirlər ki, qəhrəman Enkidu'nun adı yeri tiçmiş kahin hökmüdar kimi də yazılır. Burada bit ilu yazında rast gəlinir ki, bu da Allah evi mənasındadır. Belə çıxır ki, hökmüdar tərəfindən yaradılmış Allah evi qurban mərasimi ilə əlaqədardır. Qədim ədəbiyyatda qurban mərasimi haqqında əsasən hinduizmdə danışılır. Mənbələrə görə, Puruşa özünü qurban verərək dünya yaradır. Upanishadlarda bildirilir ki, Brahman və kahinlər himn, qurbanlıq formulumu və mağik hərəkətlərlə qurbanlıq heyvanların ruhlarını fırlanmağa məcbur edirlər. Bu isə deməkdir ki, maqiya vasitəsilə qurbanlıq heyvanların ruhlarını idarə etmək mümkündür. Əhd-i Ətiqdə qan ruh mənasına göstərilir və qeyd edir ki, qan ruhdur və bədənin ruhu qandadır. Apostul Pavel isə yazır ki, o bütün insan nəslini tək bir qanddan yaratdı və onlara yer üzərində yaşamaq üçün zaman verdi və yaşayış hüdudları təyin etdi. Buradan isə belə nəticə çıxarmaq olar ki, mənbələrdə yaranışı qeyd olunan dünya və ev qurbanlıq heyvanların ruhlarından inşa edilmişdir. İnsan nəsli də məhz tək bir qanddan yaradılmışdır. Tövratə görə, İsraillilərin səhrada səyahəti zamanı çadır qurulmuş Dağ onun üzərində buludəmə gəlmişdi. Buradakı qurbanğahta yanan müqəddəs od qurbanlarla saxlanılırdı. Qurbanğahta daima qurban kəsildiyindən ora həmişə təzə qan axıdılırdı və yanmış qurbanların tüstüsü aramızız olaraq göyə qalxırdı. Axşamdan səhərədək bu çadırın üstündə ilahi od görünürdü. Səhrada ruhun səyahəti mərasimindən sonra bu ilahi od göydən enmiş və Allahın əmrinə görə heç vaxt sönməməlidir. Deməli Məs bu qurban hesabına göydən yerə ilkin maddiya gətirilmiş və ondan sakin çadırı, yəni ruhlar dünyası yaradılmışdır. İslamda qurban mərasimi həcc ziyarətinin sonunda keçirilən Qurban bayramı kimi məlumdur. Həcc vaxtı zəvv var, qurbanlıq heyvanları qovaraq Məkkəyə gətirir. Bundan əvvəl isə o ihram vəziyyətinə girir və dəvə ilə birlikdə qalxır. Hədislərə görə Məhəmməd peyğəmbər özü ihram vəziyyətində yağlı ətir sürtər başına saç yapışdırar və digər maqiq rituallar keçirərdi. Təbii ki, burada qeyd olunan maqiq mərasimlər adi insan üçün başa düşüləsi deyil. Peyğəmbərin öz adının sufizmdə maq media kimi yozulması onun media maqol olması deməkdir. Həcc mərasimi bitdikdən sonra isə zəvvar hacı, yəni həqiqət insan adını alır. O heç vaxt yalan danışmamalı, söyüş söyməməli və pis hərəkətlər etməməlidir. Həcc hacı yəni Sofizmdə Allah mənasını verən haq rəmzi ilə eynidir. Bu isə onu göstərir ki, Qurban bayramı Allahla bağlı olan hadisəyə həsr olunmuş bayramdır. Mənbələrdə qandən yaradılmış torpaq deyəndə rus torpağıya da düşürsüz. Rusların Humayın nəğmələri abidəsində deyilir ki, bütün qız torpağı qana bulaşmışdır və buranın hər daşında qan damlası var. Qan şırnağından başı göylərə çatan ağac yaradılmışdır. Onun gövdəsinin yanında isə göy Allahı svaroq dayanır. Deməli, göylərə də yüksələn rus torpağı dünya ağacının mənasındadır və o qanddan yaradılmışdır. Əhdiyətikdə bu ağac Livanda yerləşən hündür sidr adlanır. Bu ağac Misir və Asur ölkələridir. Onun kökü böyük dəriya sularındadır və sonsuzluq onu ucaldır. Buradakı hündür sidr Edəm və Allah bağının ağacları ilə müqayisə edilir. Livan dağı isə mətnlərdə ölümsüzlüyün dağı adlandırılır. Bütün bunlar isə o deməkdir ki, Gömdən yaradılmış güy şahlığı elə Allahın bazı, yəni cənnət mənasındadır. Azərbaycan xalqının müqəddəs kitabı olan Kitab-ı Dadə Qorqudda Oğuz ölkəsində qanlı Oğuz eli, Oğuz bəyləri, qanlı Oğuz bəyləri, sular qanlı, qanlı sular, Oğuz elinin ordusu isə qan alaca ordu adlandırılır. Qədim yazılarda Rus rəmzi altında Qafqaz dağlarında ərazi başa düşürdüyünü, rusların isə ölümsüz və əbədi həyatı olanlar adlandırıldığını nəzərə alsaq Gözlə xaçara ki, Rus rəmzi o Sirius torpağına, yəni Azəri, Ozir elinə aiddir. Sufizm də Yeruşalim rəmzi də Yerus aləm, yəni Rus aləmi kimi də oxunur. İsrail də mənbələrdə RS İsrail, yəni Rus İsrail adlandırılır. Bu isə deməkdir ki, həqiqi Yeruşalim və İsrail qondan yaradılmış qəb-göy dünyasının yerləşdiyi yerdə, yəni Azəri torpağında yaradılmışdır. Yaqub, Yeqova, Kabbala, Yaq ver əmzləri də məs ki Yəni qeyb aləmi mənasındadır. Yahudi mənbələrinin Allahın mövcud olduğu çadır və müqəddəs əşyaların Ərdəbil ərazisində olmasını qeyd etməsi həqiqi Yeruşalimində məsburada yaradılmasını təsdiq edir. Digər mənbələrə görə bura da Musa peyğəmbərin Proveteyin gətirdiyi ilahi od, yəni ilkin maddiya mövcuddur. Deməli Allahın seçilmişləri adlandırılan həqiqi İsrail xalqı müqəddəs Azəri elidir və Allah da məhz onların arasında əbədi yaşayır. Qədim İsrail elinin indiki Azərbaycan torpağında mövcud olmasına və əsl seçilmişlər nəslinin də məhz burada yaşayan pir, bəc, şeyx, şıx və sair azəri müqəddəslərinin olmasına dair mən Batini Quran kitabımda istənilən qədər sulh gətirmişəm. Bütün bu yazdıqlarımızdan çıxan ümumi nəticə odur ki, Allahın 6 günə dünyanı, günəşi, ayı yaratması rəmzi mənadadır. Qədim Misir yazılarındakı Amon Allahın göydəki qeyb dünyasını, Ra günəş diskini və ayrı-rəmzli obrazları yaratmasına işarədir. Qeyb, yəni göydəki qeyb aləmini yaratmaq üçün qədim Misirin Ra Amon Allahın yüz minlərlə qurban kəsmiş və maqiya ilə bu qurbanların ruhlarını göydə toplamışdır. Bu isə o deməkdir ki, başı göylərə çatan Babil qülləsi elə göydə yaradılmış ruhlar dünyasının rəmzidir. Bu mistik hadisənin axirətə qədər sir kimi qalması üçün Allah insanların dillərini dəyişdirib dünyaya səfərləmişdir.